Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın Hökməli kəndində növbəti səyyar qəbul görüşü olub. Rayonun hüquq mühafizə orqanlarının, səhiyyə, təhsil, mədəniyyət və digər xidmət təşkilatlarının rəhbərlərinin eləcə də qəsəbə sakinlərinin iştirakı ilə təşkil edilən səyyar görüşdə bunun artıq ənənə xarakter daşıdığını vurğulayan Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova səyyar qəbulların məqsədinin yerlərdə ortaya çıxan problemlərin öyrənilməsi və həlli istiqamətində addımların atılması olduğunu qeyd edib. Rayon rəhbəri ölkəmizin sürətli sosial-iqtisadi inkişafından, mövcud ictimai-siyasi sabitliyidən, həmçinin ölkə rəhbərliyinin müvafiq tapşırıqlarına uyğun olaraq, son illər Abşeronda həyata keçirilən sosial infrastruktur layihələrdən, aparılan geniş miqyaslı abadlıq quruculuq işlərindən ətraflı danışıb. Abşeron rayon icra hakimiyyəti başçısının Hökməli kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsi, Hökməli bələdiyyəsinin sədri hesabat xarakterində çıxış edərək, son bir ildə gördükləri iş, həyata keçirdikləri abadlıq quruculuq tədbirləri barəsində məlumat veriblər. Daha sonra qəsəbə sakinləri səyyar görüşlərin keçirilməsinin çox böyük əhəmiyyət daşıdığını, əhali tərəfindən qaldırılan problemlərin həll olunmasında müstəsna kömək etdiyini bildiriblər. Ötən görüşlərdən sonra qəsəbədə böyük geniş miqyaslı abadlıq quruculuq işlərinin aparıldığını, qaldırılan problemlərin həll olunduğunu bildiriblər. Sakinlər yeni salınan yaşayış massivlərində yol infrastrukturunun yaxşılaşdırılmasında, yeni məktəb və bağçaların inşa olunmasında, telefon xətlərinin çəkilməsində köməklik göstərilməsini xahiş ediblər. Sakinlər tərəfindən qaldırılan məsələlərin mümkünləri yerindəcə həll olunub, müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə müvafiq tapşırıqlar verilib. Elvin Qudratov, Kamil Quliyev, Dünya TV.